Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Vüsalə Əlizadənin 300 minlik yeni lüks avtomobili Zəngüdənlə gəldi. Aparıcı Vüsalə Əlizadə yeni lüks avtomobildə görüntülənib. Titul az xəbər verir ki, xanım aparıcı sarı rəngli Ferrari ədən düşərkən kameraya tuş gəlib. Qeyd edək ki, sözü gedən avtomobilin bazar dəyəri ən azı 185 min dollar, 314, 5 min manat, burada digər maraqlı bir məqam da diqqətdən qaçmayıb. Vüsalənin avtomobildən düşməsi üçün qapını Zəngüdən açıb. Vüsalə maşının açarların ona təhvil verib, məkana daxil olub.